bana at kuyruğu. Kösem bir oyun eyler, keçini koyun eyler. Yıkar yağın büyüsün, keçelim toyun eyler. Bahari, ay bahari, güller güller nahari, ay nahari. Bahçamızda gül olsun, ay gül olsun. Gül üstte bülbül olsun, ay gül olsun. Bal olmasın, neyine? Yağ olsun. Evdekiler sağ olsun, ay sağ olsun. Ha, arvatlar eve geçsin, kasanın payın geçsin. Bu kadrlar yəqin ki hamınıza tanışdı. 7 oğul istərən filmindən bir fragment izlədik və burada da Novruz adət-ənənələrinin nümayiş olunduğu bariz hiss olunurdu. Düşünürəm ki o dövrdə bir çox qadağaların olduğu bir dövrdə Novruz adət-ənənələrimizi məhz filmlərimizə daşlamaq bu bayrama soy köklərimizlə bağlılığın bariz nümunəsi və işarəsidir. Bəli, əziz tamaşaçılar, bu da bizim Azərbaycan sənətçilərinin, Azərbaycan sənətkarlarının hansı ki indi ruhlarına rəhmət oxuyuruq. Öz soylarına, öz köklərinə bağlılığından irəli gəlir ki, söylədiyin kimi qadağalara baxmayaraq, amma bir şəkildə, müxtəlif şəkildə bax bu Novruz adət ənənələrini işlərində yaşatmağa çalışıblar. Bəli, biz bugün bu mövzunu sizinlə açmağa çalışacaq. Hansı ki filmlərdə, çox məşhur filmlərində Novruz atributları, Novruz bayramının qeyd olunması. Elə bu barədə qonağımız kinoşünas Şəhla Əmirlidir. Şəhla xanım, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Bayramınızdan mübarək olsun. O çərşəməz mübarək olsun. Sizin də çərşəməz mübarək olsun. Çox sağ olun. Gələn Novruz bayramınızdan mübarək olsun. Siz haqlı olaraq gözəl bir nüansı vurğuladınız ki, dədə-babalarımızdan bizə miras qalan bu bayramı hörmət əlaməti olaraq rəqbətlə rejissorlarımız yanaşıblar. Bu da təsadüfi deyil, çünki rejissorlarımızın özlərinin də axı valideynləri, nənələri, babaları bu bayram bizim qədim bayramımızdır. Təbliğ o qədər gözəl təbliğ ediblər ki, onlar da öz filmlərində belə gözəl, koloritli şəkildə əks etdiriblər. Və Azərbaycan kinosunda 5 filmdə. Dəli Kür filmində, 7 Oğul İstərən filmində, Qara Gölün Cəngavərləri, Qızıl Uçurum və Xatirələr sahilində belə bir... Bir balaca da O Olmasın, Bu Olsun filmində sanki belə toxunulur. O Olmasın, Bu Olsun filmində siz haqlı olaraq vurğuluyursunuz. Nəyə görə? Çünki Xonça mövzusu var. Biz Novruz bayramını o qədər gözəl keçirdirik ki, bu ümumiyyətlə, ümumxalq bir sevgisidir bu bayrama qarşı. Və bu Xonçada da rəngarəng filmimiz var. Yeri gəlmişkən, hal-hazırda görüntülər biz izləyirik. Bayram şamları da Şəhərdir, şəhərdir, məşrubat oxuyur. Sevincindən oxuyur. Bəli, bəli, şamlar var. Bu da təsadüfi deyil. Çünki toy büsatda da insanlar çox gözəl təamları xonçıya yığırlar. İstər şirniyyat olsun, istər çərəzlər olsun, ləbləblər olsun. Bunlar heç də ucuz ərzaq deyildir, özünüz bilirsiniz. Və qonağa hörmət əlaməti olaraq bu gözəl ərzaq nümunələri qonaqlara təqdim olunur. Qapıya gələn deyək ki, uşaqlara təqdim olunur. Və bu toylardan bayrama gələn bir ənənədir, büsatlardan. Və eyni zamanda bayramın özünün də atributları çoxdur. Bir də Şəhla xanım, məsələyə bax, bu kinoda, əziz rejissorlarımız, bu kinoda son səhnə var da, toy səhnəsi, o faytonlarla cürfüllər gedir. Orada məşəəllər var, yeri gəlmişkən, o çərşənbəsində yerinə düşər. Bunu da qeyd edək. Orada da düşünürəm ki, rejissorlarımız bir şəkildə bunu kadra salmaq imkanı tapıblar. Məşəllərlə bəyimizi gəlimizi yola salırlar. Bu özü həmi toy büsata, deyək ki, bayrama əlvanlıq gətirir. İşıq rəmzidir, istilik rəmzidir və biz özümüz də axı ailə olaraq ocağı hər zaman biz üstün tuturuq ki, bəli, müqəddəs bilirik ki, ocaq evi ailəni istidən çıxlandıran daima yanar olsun, bəli, arzularımızda, istəklərimizdə. Bəli, amil kimi qəbul edirik. Elə günəşin istisi də axı Novruz bayramında əlaqələndirilir, torpağın oyanışını bildirir. Bunlar heç də təsadüfi kadrlar deyil. Çünki biz 7 Oğul İstəyirəm filmində də torpağın şumlanmasını görürük. Burada insanlar necə sevinçlə səməni qoymasını görürük. Səməniyə çox böyük hörmət var insanlar arasında. Çünki səməni halvası bir qədər əvvəl də qeyd elədiniz ki, pişirilir. Yəni, İstər digər atributlar olsun, siz fikir verin, istər günəşin, ayın və yaxud da ki, digər olsun ünsürləri özündə əks etdirən şirniyyat nümunələri heç də asan başa gələn şirniyyat nümunələri deyil. Baharın rəngləri yumurtalarda əks olunur. Bəli, yumurtalarda əks olunur. Yəni, rəngarənglik var, kolorit var, al-əlvanlıq var. Hətta Arif Baba evin ekranlaşdırdığı gün keçdi filmində gözəl bir fikir var. Görürsünüz, orada Əsmər deyir ki, Məsmə xala bayramda şirniyyat pişirəndə biz səhərə qədər gözümüzü yumurduq ki, bizə mütləq payımız gələcək. Çünki
bir ailədə o pay bişməyə bilər. Amma bəli, bu bayramın gözəlliyi, özəlliyi ondan ibarətdir ki, var, bəli, çünki paylaşmağı bacarır. İnsanlar bu paylaşmaq qabiliyyətini məhz elə bil ki, bir bəhanə olaraq bu bayramda bir-birinə daha geniş şəkildə əks etdirir, qonaq gedirlər, qonaq gəlirlər və öz bişirdiklərindən ərmağan edirlər. Dəli Kürdə də belə bir nümunə var ki, görürsünüz orada xanım pəncərəni döyür, bişirdiyi ərzaqdan aparır və gəlin plovu götürək ki, aşın məsələn xüsusi önəmi var. Süfrəmizdə xüsusi dəyəri var, aş özü də çox qiymətli, deyək ki, Azərbaycan mədəniyyətinin qiymətli nümunələrindəndir ki, aşı bişirmək özü, yəni bir neçə dəqiqə deyək, saat deyək vaxtını alır. Bu, asan bir ərsəyə gələn yemək növü deyil axı. Novruz bayramı öz özlüyündə bütün mədəniyyətləri, belə deyək də, özündə əks etdirən gözəl bir bayram nümunəsidir. Burada geyim mədəniyyəti var. Yer gəlir, filmlərimizdə də biz o nüansı gözdən qaçırmırıq. Papağatlıdır. Sonra kəlağaylara fikir verin, geyimlərə fikir verin. Qızların falına baxır sonra orada. Bütün atributları rejissorlar çalışırlar filmlərdə müəyyən qədər imkan daxilində verir. Əsən mesaj ötürüblər Şəhvəl xanım. Gözəl mesaj ötürüblər və filmə qalar gətirən burada xüsusi bir nüans var ki, orada deyək heybə sallanır ki, o bişirdikləri təamdan qoysunlar, ancaq heybədən pişik, kərbiç, torbada pişik var. Çünki bu gənclərin bilirik ki, burada bir xət sevgi sujeti gedir və o filmə bir qədər nüans gətirir, necə deyim, bu filmdə bir qədər xoş əhval ruhiyyə qatır. Ancaq biz Qızıl Uçurum filmində görürük ki, orada gözəl bir axsaqqal sözünü işidirik ki, dur heybiyə qızım ərzaq qoy və qız görürük ki, qızı xanım heybəni doldurur, xonçadan götürərək doldurur. Çünki xonça məxsusu olaraq qonaqlar üçün və qapıya gələn uşaqlar üçün. Ki, üst tutacaqlar. Onlar qapını döyəndə. Qapını döyəndə onlara xüsus olaraq o hədiyyələr əvvəlcədən hazırlanır. Ki, mən qapını döyən qonaq olsun, uşaqlar olsun, onlara hansı hədiyyəni verəcəm və gözəl də hədiyyələri ərmağan etdiyini görürük. Və gözəl bir sözlər də işlədir ki, bayram axşamı nə niyyət tutarsansa, o niyyətin hasil olar. Və bu bayramlar vasitəsilə axsaqqallarımızın, ağbirçəklərimizin gözəl xalq deyimləri, niyyətləri, məqsədləri ötürülürdü nəsillərə. Bax, bütün bu kimi incə nüanslardır ki, bu filmləri bizə sevdirir və bir neçə kadrdan ibarət də olsa, epizod da olsa və biz o kadrlara istinad edirik, tapınırıq. Filmlərin elə yadda qalan kadrlarıdır bunu çevirin. Bəli, yadda qalandır. Mən Dəli Kür filminə məsələn çox baxmışam, amma ən yadımda qalan məqamlar Novruz şənliyi, yumurta döyüşdürəndə Rusla bir uşaq yumurta döyüşdürür. Bəli, orada şəhz kəsməkli deyək. Bəli, bəli. Onlar bax-bax o səhvədir, rejissorlarımız ürəyimi oxuyurlar. Bəli, bax, bu da təsadüfi deyil. Hətta Novruzun çox gözəl ənənələrindən biri də oyun meydan tamaşalarından bayrama keçən. De kilim arası olsun, maral oyunu olsun, xoruz döyüşü olsun, kəndirbazlar olsun. Pəhləvanların. Bəli. Bax, biz Dərviş Partisi Partiladır filmdə xoruz döyüşünü görürük. Görürsünüz. Və düşünürük, o deyək, istər-istəməz biz digər filmi düşünürük ki, xoruz döyüşü axı Novruz bayramında da olur. Gəl o səhnəni izləyək, Şəhvəl xanım, hop yerinə düşərdir. Olacaq, görək rejissorlarımız bu səhnələrdən alsın. Xoruzların döyüşmə səhnəsi. Uğuz, bu toyuq bu yumurta neyi doğur? Əgər uçsun, bu toyuqu bu yumurtaları apacaq. Yeri gəlmişkən, yumurta döyüşdürmə səhnəsi, Dəli Kür filmində. Bəli, və bu özü də xüsusi bir rəng gətirir, kalorit gətirir ki, yəni şərtlə. Və şərt idi də orada. Şərt idi. Bax, bu bayramın gözəlliyi də ondan ibarətdir ki, uşaqlar sanki bir umacaqları var ki, qazana biləcəm. Və bu özü də uşaq təfəkküründə bu bayrama qarşı bir sevgi hissi aşılayır. Xatirələr sahili filmində. Biz orada xonça görmürük. Ancaq uşağın gözəl bir niyyətini görürük ki, xonça olmasa da o şam yandırır və
artık büyüyende o anları güzel hislere hatırlayır ki, müqəddəs bayramı doğrudan da yaxşı şen əhvaruhiyyə deyilə, toy büsat əhvaruhiyyəsində keçirmek lazımdır. Şahlıq hanım, sizə təşəkkür edirik. Çox sağ olun deyirik. Biraz əvvəl yenə bu sözümü istəyirəm. Dönə-dönə vurğulayım ki, çətin, həyatın çətin gəlişinə baxmayaraq, sənət adamları öz soylarının köklərinə, bəli, sadiq qalaraq. Elə bizim bax televiziyada, kino ilə yaxın sahədir. Televiziyada da indi Novruz şənlikləri biz açıq ürəklə qeyd edirik. Amma o vaxtlar gedirdi Bahar Sevincləri adlı konsert. Burada Novruz da vardı, səmənimiz də ara sıra görsənirdi və s. vəlaxır. Yəni, yenə söhbətlərimiz olacaq. Şahlıq hanım, sizə minnətdarıq, təşəkkür edirik. Sizə təşəkkür edirik ki, bax, bugün gəldiniz və Azərbaycan filmlərində Novruz adət-ənənələri necə təzahür olunur, bu barədə bizə ətraflı məlumat verdiniz. Xatırladım ki, studiyamızın qonağı kinoşünas Şəhlə xanım Əmirli idi. Minnətdarıq bir daha dəvətimizi qəbul edib gəldiyiniz üçün.